Azərbaycan Müdafiə Nazirliyi şəhid olan hərbi qulluqçunun ailəsinə başsağlığı verib. Bu barədə nazirlikdən bildirilib. Ötən ilin sentyabrın 19-da Azərbaycan Silahlı Qüvvələri tərəfindən həyata keçirilən lokal xarakterli antiterror tədbirləri zamanı ağır yaralanan və uzun müddət serebral koma diaqnozu ilə hərbi tibb müəssisəsindən müalicə alan müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçumuz Qasımov Hacıəli Tahiroğlu həkimlərimizin səylərinə baxmayaraq şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin deyə nazirlikdən bildirilib. Qeyd eləyək ki, onlar ailədə 4 övlad olublar. Şəhidin əkiz qardaşı və 2 bacısı var.